Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni test izahı ilə yenə qarşınızdayım. Bizim bugünkü test izahımız ağırlıq qüvvəsi ümumdünya cazibə qanunu bölməsindən ağırlıq qüvvəsi, qravitasiya sahəsinin intensivliyi, sərbəst düşmə təcilinin testlərinin həll yollarını izah edəcəm. Video baxmamışdan öncə kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq video baxmağa davam edə bilərsiniz. İndi isə testlərlə tanış olaq. Sual 1. Deyir ki, F ağırlıq bölünsün M. F ağırlıq nə oldu? M şey oldu. Məxrəcdə də bir M var. M-lər getdi, qaldı nə işi? J nədir? J-nin bir adı sərbəst düşmə təcili, digər adı ise qravitasiya sahəsinin intensivliyidir. İki adı var. Deməli, birinci sualın cavabı oldu E bəndi. 2-yə baxırıq. 2-də deyir ki, F ağırlıq bölünsün J. F ağırlıq nə oldu? M J. Məxrəcdə bir şey var. J-lər getdi, qaldı nə? M. M nə oldu? Yəni cismin kütləsi. 2 oldu E bəndi. Sual 3. Deyir ki, ağırlıq qüvvəsi hansı cihazla ölçülür? Bütün qüvvələr belə deyək, dinamometrlə ölçülür. Yəni 3-cü sualın cavabı B bəndi oldu. Sual 4. Deyir ki, yer səthinin A nöqtəsindəki cismə təsir edən ağırlıq qüvvəsinin istiqamətini təyin edin. Bax, bu bizim A cisminin A nöqtəsidir. Ağırlıq qüvvəsini istəyirsə, təcili də istəsə, əvəzləyici qüvvə, hamısı ağırlıq qüvvəsi, hamısı nə olur? Yerin mərkəzinə doğru gələcəkdir. Deməli, 4-cü sualın cavabı E bəndi olacaqdır. 5-də baxaq. 5-də də eyni ilə onun kimi, sadəcə burada 5-də isə bax burada verirdi A nöqtəsini. Yenə də nə olur? Çevrənin mərkəzinə doğru, belə deyək, planetin mərkəzinə doğru yönəlmiş olacaqdır. İndi olacaq nə? 5-də 2 olacaqdır. Yəni B bəndi olacaqdır. Aha, sual 6-da deyir ki, planetin səthindən H hündürlükdə ağırlıq qüvvəsi hansı ifadə ilə təyin olunur? Qüvvədir. Deməli, baxın 6-da. Biz dedik ki, ümumdünya cazibə qanunu nədir? F bərabərdir J. M1 vurulsun M2 bölünsün nə? R kvadratıdır. Bu, əgər H hündürlük deyirsə, onda nə cür yadınıza saxlayın? F bərabərdir J, yəni qravitasiya sabiti. Bu M1 kütlənin birini, planetin birini sadəcə bir M deyin, digər planetin kütləsini böyük M deyin. Yəni, aydın olunsun ki, biri böyük, biri isə kiçikdir. Və R kvadrat deyilmi burada? Onda əgər H hündürlük deyirsə, R üstə gəl H və ümumi nə? Kvadratı olmuş olacaqdır. Yəni, onda baxaq şura, hansı bənd olacaqdır? Aha, olacaq nə? C bəndi. Baxırıq 7-yə. 7-də isə deyir ki, sərbəst düşmə təcili hansı ifadə ilə təyin olunur? Deməli, biz bildik ki, F nə oldu? M şeydir. Düzdürmü? Digər tərəfdən, bax, biz bu ifadəni bildik. Onda F-i bərabər edirəm bu ifadəyə J. M vur M bölünsün nə? R üstə gəlsin H-ın kvadratda. M-lər getdi burada, ixtisarına qaldı. Burada qaldı ki, J bərabər oldu nəyə? Böyük J vurulsun M. Məxrəcdə nə qaldı? R üstə gəl H-ın ümumi kvadratı. Biz burada R dediyim kimi böyük yaza bilərik, kiçikdir. Bunun heç bir fərqi yoxdur. 7-ci sualın cavabı nə oldu? Aha, oldu D bəndi. İndi baxırıq sual 8-ə. Deyir ki, MC ifadəsi hansı fiziki kəmiyyətlə təyin olunur? Bu ağırlıq qüvvəsidir. 8-ci sualın cavabı B bəndi olacaqdır. Sual 9. Sual 9-da deyir ki, bu ifadə hansı fiziki kəmiyyətlə təyin olunur? Biz bayaq hansı ifadəni tapdıq? Hansı fiziki kəmiyyət tapdıq? Bax, bunun J-ni oldu. Deməli, hansı H hündürlüyündə sərbəst düşmə təcili. Burada silinibdi, elə bundan başqa variant yoxdur. Sərbəst düşmə təcili 9 olacaqdır. D bəndi. Sual 10-a baxaq. Onda da deyir ki, aha, deməli, sual 10. Onda deyir nə? J-M bölünsün R kvadratı. Bayaq biz bunu bu üstünü nə cür çıxartdıq? J ilə tapdıq. Yəni, J nə oldu? J-nin dediyim kimi 2 adı var. Ya sərbəst düşmə təcili və yaxud da qravitasiya sahəsinin intensivliyi. 10-cu sualın cavabı oldu C bəndi. Sual 11-ə baxırıq. Sual 11-də nə deyir bizə? Deyir, kütlələri N və 4M olan iki cisim eyni vaxtda, aha, bax, burada bir ipucu var bizdə. Eyni vaxtda. Eyni vaxt nə deməkdir? T1 bərabərdir T2-yə. Bizə deyir ki, 40 metr hündürlükdə sərbəst düşür. Yadınıza saxlayın uşaqlar. Əgər sənə sərbəst düşür sözü deyirsə, o zaman bizim V0-ımız 0-a bərabərdir. Yəni, başlanğıc sürət 0 deməkdir. Bir də ki, təcil J-yə bərabər olacaqdır. Yəni, təcil sərbəst düşmə təcilinə bərabər olacaqdır. Aha,
İndi sonra nə deyir? Düşməyə başlayandan 2 saniyə sonra birinci cismin ikinci cismə nəzərən sürətin tap nə deməkdir? Bax, V1-in V2-yə nəzərən sürətin tap bunu deməkdir. Birincisi bizim zamanlarımız bir-birinə bərabərdir. İkincisi bizim hansı düsturumuz var idi? V bərabər idi. İlk onu da deyim ki, sərbəstləşmə təcili deyirsə, bu yeniləşən hərəkətdir. Bərabər yeniləşən hərəkətdir. Və V bərabərdir V0 üstə gəlsin JT-ni tapırıq. Biz bərabər təcili hərəkətdə bunu bu cür düsturuna yazırdıq. V bərabərdir V0 üstə gəl AT ilə yazırdıq. Amma dediyim kimi, bu sərbəstləşmə təcili deyirsə, A burada J-yə bərabər olacaqdır. Yəni, bu şəkildə yazılacaqdır və dediyim kimi, V0 0 olduğu üçün bu getdi işinə. Nə qaldı? V bərabər oldu JT-yə. Aha, və mənə deyir, eyni zaman müddətində. Zamanı istəyirəm T götürüm, fərq yoxdur. Və yaxud da hər hansı bir qiymət verə bilərəm. Nə bilim, özümdən qiymət verəm, 5 verəm və yaxud da T, heç bir fərqi yoxdur. Deməli, yazıram. V1 nədir? J 10 oldu. T nədir? Götürdüm 5. 5 vur 10 elədi 50. V2 nə oldu? Yenə eyni zamandır. J 10, T ilə 5 götürdük, düzdürmü? Yenə elədi 50. İndi gətirəm, burada yerinə qoyuram. Burada nə yazdıq? Gəl buradan yazaq, yenə aydın şəkildə yazaq. Dedi, V1-in 2-yə nəzərən sürətlə V1 minus V2. V1-i tapdıq 50, V2-ni tapdıq 50. 50-dən 50 çıxdıq, nə oldu? 0 oldu. Yəni, 11-ci sualın cavabı olacaq D bəndi. Gedirəm, bu sual sizə aydındır. Sual 12-yə baxaq. 12-də nə deyir? Qravitasiya sahəsinin intensivliyin vahidi beynəlxalq sistemdə əsas vahidlərlə necə ifadə olunur? Yadınıza saxlayın uşaqlar. Qravitasiya sahəsinin intensivliyi balaca şeydir. Yəni, bunun ikinci adı nədir? Sərbəst düşmə təcili. Sərbəst düşmə təcili. Nəysə, belə. Amma biri də var, böyük şey. Bu qravitasiya sabitidir. Qravitasiya sabitdir. Belə, bunları qarışdırmayın. Ne deyir? Qravitasiya sahəsinin intensiv nədir? Sərbəstləşmə təcili. Təcilin vahidi nədir? Metr bölü saniyə kvadratı. Belə. 12-ci sualın cavabı C bəndi olacaqdır. Sual 13-ə baxaq. Aha, elə mən bunu sizə deyəcəkdim. Elə burada bunu deyir özü. Yeni deyir ki, qravitasiya sahəsinin intensivliyin vahidi hansıdır? Biz dedik ki, ağırlıq qüvvəsi nədir? F bərabər M vurulsun J-dir. Buradan J-ni tapanda J nəyə bərabərdir? F bölünsün M-ə bərabərdir. Düzdürmü? İndi gəl vahid çıxaraq. Qravitasiya sahəsinin intensivliyinə, sərbəstləşmə təciliyinə, ürəyin necə istil elədiyinə. F nədir? Qüvvə. Qüvvənin vahid nədir? Newton. Kütlə nədir? Kiloqram. Deməli, nə oldu? Newton bölünsün kiloqram oldu. Bax, 13-cü sualın cavabı oldu Newton bölü kiloqram. Yəni ki, nə? E bəndi olacaqdır. İndi bax, mən tapmışam. Eləmə, şeyini tapmışam. Nə? Newton bölünsün kiloqram. Bax, indi gəl mən bunu beynəlxalq sistemdə əsas vahidlərlə yazım. Newton açışı dedik nədir? Kiloqram vur metr bölü saniyə kvadratı. Və məxrəcdə 1 kiloqramımız var. Qaldı kiloqramla kiloqram getdi. Nə qaldı? Metr bölünsün saniyə kvadratı olmuş olacaqdır. Görsün, belə deyək də, J-in həm Newton bölü kiloqram da vahid, həm də metr bölü saniyə kvadrat əsas vahidlərinə yazılacaqdır. Belə. Sual 14-də nə deyir bizə? Deyir ki, ədədi qiymətcə qravitasiya sahəsində vahid kütləli maddi nöqtə, vahid kütlə nə deməkdir? Kütlə M-dir, yəni M-i 1-ə bərabər edirik və deyir, cazibə qüvvəsinə bərabər olan fiziki kemiyyət hansıdır? Yəni, bax, F bölü M-dir, bu nəyə bərabərdir? J-yə bərabər olacaqdır, düzdürmü? Əgər M-in yerinə 1 yazsaq, onda J F-ə nə olacaq? Bərabər olacaq. Onda 14-cü sualın cavabı B bəndi olacaqdır. Sual 15-ə baxırıq. Deyir ki, hansı nöqtədə yerin qravitasiya sahəsinin intensivliyi ən kiçikdir? Bax, sual 15-dir. Deməli, yazıram. Mən bu düstura yazıram. J bərabərdir. J-M bölünsün nə? R-in kvadratı. Baxıram ki, burada qravitasiya sahəsinin intensivliyi məsafə ilə nə cür asılıdır? Tərs və kvadratik asılıdır. Deməli, bax, bu J-nin böyük, kiçik olması üçün, tərs olsun, bunun böyük olması lazım. Yəni, məsafə nə qədər böyükdürsə, qravitasiya sahəsinin intensivliyi o qədər kiçikdir. Bax, məsafənin ən uzun versiyası haradadır? Bax, 5 nöqtəsindədir. Deməli, 15 olacaqdır C bəndi. Sual 16-da nə deyir? Aha, sual 16 isə deyir, ən böyükdür. Deməli, J-nin ən böyük olması üçün onda məsafə olmalıdır, kiçik olmalıdır. Məsafənin kiçik nöqtəsi hansıdır? 1-dir. Yəni, 16 olacaq C bəndə. Baxırıq sual 17-yə. 17 nədir? Qravitasiya sahəsində sınaq cisminə göstərdiyi təsir qüvvəsinin 17. Təsir qüvvəsinin bu cismin kütləsinin nisbətinə
nisbətinə bərabər olan fiziki keymiyyət hansıdır? J. Yəni hansı qravitasiya sahəsinin intensivliyi olacaq? 17 A bəndi olacaq. Sual 18-ə nə deyir? Cismə təsir edən ağırlıq qüvvəsi onun kütləsindən asılı qrafiki hansıdır? Bəli, if ağırlıq nə oldu? mg-dir. Düzdürmü? mg. Baxıram burada ağırlıq qüvvəsi kütləyə necəsə düz. Yəni ki, onda başqa sözlə F m ilə düz asılı olacaqdır. Yəni 18 olacaq D bəndim. Sual 19-a baxaq. 19-da deyir ki, cismə təsir edən ağırlıq qüvvəsinin yer səthindən olan hündürlükdən asıllıq qrafiki hansıdır? Deməli, mən bayaq sizə bu düsturu izah etdim. F nədir? Deməli, hansı düstur olacaq? H-la deyirsə. J vurulsun, M vur böyük M, məxrəcdə isə yazıram R, üstə gəlsin H-ın kvadratı. Bax, bu şəkildə olacaqdır. Və burada olan, belə deyək də, F, H-la necəsə tərs asılıdır. Amma müəyyən, bax, bu hissəsindən, belə deyək də, başlanğıc asılı olacaqdır. Yəni ki, 19 olacaq A bəndi. İndi eyni qayda ilə, bax, 20 də bunun kimi olacaqdır. 20-ci sual nədir? Burada isə J-nin H-dan asıllığını deyir və J-nin düsturu bayaq göstərdiyim nə cür idi? J, M bölünsün, H deyirsə, R üstə gəlsin, H-ın bax bu cür şəkildə kvadratı və J də yenə buradan H-dan nə cür asılı olacaq? Bax bu cür şəkildə asılı olacaqdır. Bu da hansı bənddə olacaq? 20 də D bəndi olacaqdır. Sual 21-də deyir ki, 5 yer radiusuna bərabər olan hündürlükdə nə deməkdir? H bərabərdir 5 radius, yəni 5 H 5 yerə bərabərdir və deyir sərbəstləmə təcilinin qiyməti onun yer səthindəki qiymətindən neçə dəfə azdır? Yəni ki, JH-ın J0-a olan nisbətini tapın. Mən bayaq bu düsturun demək ki, sizə çıxarışını verdim. Yəni bu nə deməkdir? J bərabər nəyə? JM bölünsün nə? R üstə gələnsin H-ın ümumi nə? Kvadratı olacaqdır. Bunu yazanda ayağına H yazıram, JH. İndi yazıram. Bərabərdir. Ki, buradan yazaq bərabərliyim. JM ilə işimiz yoxdur. Bunlar sabit kəmiyyətlərdir. Bunları qoyuram bura. R olduğu kimi yazıram. H-ın yerinə yazıram? 5 R yazıram. 5R. Ümumi nədir? Kəsirin kvadratı. Bərabərdir. J durur yerində. Sürət olduğu kimi yerində durur. 5'in üstünə R gəlirəm. 6R eləyir. Və 6R'in kvadratı nə eləyir? 6'nın kvadratı 36. R'in də kvadratı eləyir. R kvadratı. Bax bu ifadə, yer səthində olan sərbəstləmə təcilidir. Yəni bölünsün nə olur? 36. Yəni başqa sözü ilə nə oldu bizdə? JH bərabərdir nə? J0 bölünsün 36. Deməli nə olacaq? 36 dəfə azalacaq. Məxrəcdə olduğu üçün 36 dəfə azalar. Amma sürətdə olsa 36 dəfə artardı. Deməli 21 oldu. C bəndim. Sual 22-yə baxaq. 22-də deyir ki, 2 yer radiusuna bərabər olan hündürlükdür. İndi siz deyin, mən yazım bunu. 2 yer radiusuna bərabər olan hündürlük nə deməkdir? Yəni H, A hesabı 2R-ə bərabərdir. Və nə deyir? Yenə deyir, sərbəstləmə təcilinin qiyməti onun yer səthindəki olan hündürlüyə neçə dəfə azdır. Eyni qayda ilə, bax bu düsturu bu cür şəkildə yazacağım yenə. JH nədir? JM olduğu kimi yerində qalır. Üstə gəlir, elə birbaşa yazıram. H-ın yerinə artıq yazıram. 2R, ümumi nə oldu? Kvadratı oldu. Yəni yazırıq. Yuxarı JM, R üstə gəlir 2R elədi, 3R'in kvadratı 3R və 3R'in də kvadratı elədi 9R kvadratı. Bu ifadə bizə nəyə verdi? Yer səthindən olan sərbəstləmə təcili. Yəni onda yer səthi deyirsə, ayağına bunun bir 0 yazın. Deməli olur nə? J0 bölünsün 9. Məxrəcdə olduğu üçün 9 dəfə azalacaqdır. Yəni 22 eləcək D bəndim. Sual 23-ə baxaq. 23-də nə deyir bizə? Bəli deyir ki, cisim yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, sərbəst düşmə təcili 2 dəfə azalsın. Yəni JH nə deyir? J0 bölünsün 2 demək istəyir bu bizə. İndi biz bunu nə deyir? Hansı hündürlüyə qaldırmaq lazımdır ki? Bəli, bizim düsturumuz, bax, gəl hazır düsturunu yazaq. JH bərabərdir J0. H deyirsə, bax, mən bunu bu cür şəkildə yazıram və bu hissəsini R üstə gəl H kvadratı şəklində yazacağım. Bax, bunu bu şəkildə. Gəlin belə elə. Mən buna sizin bu düsturun çıxarışını sizə verim. Ondan sonra bu sizə laf aydın olsun. Deməli, mən H hündürlük deyirəmsə, JH olacaq. JM bölünsün R üstə gələnsin H-ın kvadratı olur.
Yox, əgər yer səthindən deyirsə, ona J0 olacaq. Jm bölünsün sadəcə R kvadratı. Bax belə. İndi nə edirəm? Mən bunları tərəf-tərəfə bölürəm. Yəni ki, başqa söz ilə JH-ı J0-a böləcəm. Bölək. JH bölünsün J0. Yuxarıda nə var? Jm. Məhrəşdə nə var? R üstəgəl H-ın kvadratı var. Belə. Bu hissənin JH işimiz qurtardım. İndi keçirik J0-a. J0-ın yerinə nə yazıram? Bax bu hissədə J0-ın yerinə yazıram Jm. Bölünsün R kvadratı. Bu da məxrəcdən aşağı düşə bilmək üçün qalxır yuxarı sürətə. Aha. İndi gəl Jm-ləri ixtisar edək. Qaldı nə? R kvadrat bölünsün nə? Məxrəcdə isə qalır R üstəgəl H-ın kvadratı. Bunu başqa sözlə bax belə də yaza bilərik. Yəni belə bax. Hamısı görsün kvadratı belə olur. R bölünsün R üstəgəlsin H-ın ümumi nəyi? Kvadratı. Vəssalam. İndi gəl deyilənləri yazaq biz. Bizə verdi, buradan mən keçdim o bir vərəqə. Deməli, bax 23-də bizə nə dedi? H-ı deyir ki, yer səthində hansı hündürlüyə qaldırmaq lazımdır ki, onun deyir ki, deməli, onun sərbəştürmə təcili sərbəştürmə təcilindən 2 dəfə az olsun. Yəni, J0 bax bu cür şəkildə deyir. Biz isə bunu başqa sözlə nə cür yazarıq? J0-ın yerinə yazarım 2JH. Bu şərti bu bizə bunu belə verir. İndi gətirək bunları burada yerinə qoyaq. Deməli, düsturumuz nədən ibarət oldu? Bax bizim. Oldu ki, JH bölü J0 bərabərdir R, məxrəcdə isə R üstəgəlsin H-ın kvadratı. Bax bu şəkildə oldu, eləmi? JH olduğu kimi saxlayıram yerində. J0-ın yerinə yazıram 2JH. Bu şəkildə, düzdürmü? Deməli, bu ifadə nədir? Bu ifadə R, məxrəcdə R üstəgəl H-dır. Bu kvadrat olduğu üçün bu ifadə girəcək kökün altına. Belə. JH-lar getdi ixtisar. Nə qaldı burada bizə? Deməli, yenə deyirəm, uzun yazıram ki, riyaziyyat tərəfi sizə aydın olsun. Deməli, bizdə burada qaldı ki, 1 bölünsün kökdə 2 bərabərdir. Bu tərəfdə nə qaldı? R. Məxrəcdə nə qaldı? R üstəgəlsin H. Aha. Bunları indi biz x varı çarpaz vuraq. R üstəgəl H-ı 1-ə vuranda elə deyil, sadəcə R üstəgəl H. R isə kökdə 2-yə vuram. Elədir nə? Kökdə 2R. İndi məndən H istəyir. H onda nəyə bərabər olacaqdır? Kökdə 2R çıxılsın R. Gəl R-ləri də bir mötərizə xaricine çıxaraq, onda nə qalacaq? R çıxdı mötərizə xaricine, qaldı nə? Kökdə 2 minus 1. Vəssalam. Baxaq görə hansı variantdır? 23 olacaqdır C bəndi. Ümid edirəm ki, bunun gedişatı sizə aydın olur. Yəni bunu hazır şəkildə də verə bilərəm. Qoy siz bunun çıxarışını biləsiniz ki, düsturun. Sizin daha yaxşı yadınızda qalsın. Sual 24. Deyir ki, cismi yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, sərbəst düşmə təcili 3 dəfə azalsın. Yəni, nə deməkdir? JH bərabərdir J0 bölünsün 3. Eləmi? Gəl bu hissənin kəsirdən azad edək. Yazaq ki, J0 nə olur? 3 JH olur. Bayaq düsturun daha çıxarışını verməyəcəm. Bundan öncəki testin izahını vermişəm. Baxa bilərsiniz. Deməli, yazıram. JH nə olur? Bölünsün J0. Yuxarıda sürətli olur E, aşağıda isə olur R üstəgəl H ümumi kvadratım. İndi yazıram. JH olduğu kimi saxlayıram. J0-ın yerinə yazıram 3 JH bərabərdir nə? Burada bir R və R üstəgəl H-dır. Bu kvadrat olduğu üçün bax bu ifadə girəcək kökün altına. JH-lar getdi ixtisar. Nə qaldı? 1 bölünsün kökdə 3 qaldı. 1 bilirik də kökün altına heç ola bilməz və bərabərdir R, məxrəcdə isə R üstəgəl H-dır. Vəssalam. İndi bunları yenə çarpazvarı vuracaq. Eləcək nə? R vur kökdə 3 bərabərdir R üstəgəl H. Və bizdən H istəyir. H-ı tapanda nə olur? H bərabər olur R kökdə 3 çıxılsın R. Bax, tapdım bu cavabı. Görün bu cavab yoxdur. Onda nə edirəm? Tez R-ləri mötərizə xaricine çıxaram. Yəni R mötərizənin içində qaldı. Sadəcə kökdə 3 minus 1. Müəllim, 24-cü sualın cavabı olacaq B bəndi. Sual 25. 25-də deyir ki, verilmiş kütləli cismə təsir edən ağırlıq qüvvəsinin yer səthindən olan hündürlükdən asılıq qrafiki verilmişdir. Grafikin, bax bu yer səthinin olan ağırlıq qüvvəsinin H-dan asılıq grafikin verir. Və deyir, grafikin A nöqtəsində, bax bu nöqtəsində onun nəyini tap, hündürlüyünü müəyyən elə. Deməli, bunun
bu hissəsi A-dırsa, mən bunun FH-ı bax bu tərəfinə düşür 20-yə. Amma yer səthi olan 180 olacaq. Yəni nə demək istəyirəm? Yəni FH-ımız eləyir bizdə 20. Amma bizdə F yer nəyə bərabərdir? 180-ə. İndi deyir ki, H neçə eri olar onu tap. Mən bayaq bu düsturun dediyim kimi çıxarışım verdim. Nə oldu? FH-ı böldük F0-a. Elədi nə? Məxrəcdə sürətdə er, məxrəcdə isə er üstəgəl H, ümumi nəyin kvadratı. Belə deyək də, H-dırsa, məxrəcə er üstəgəl H düşür. Burası F0-dırsa, buna er düşəcək. İndi gəl, hər bir şey var bizdə. Götürən yerinə qoyaq, yazaq. Yəni, FH nədir? 20. F0 nədir? 180. Bərabərdir er üstəgəl, məxrəcdə er üstəgəl H-ın kvadratı. Bu kvadrat olduğu üçün bu ifadə girəcək kəsrəm. Sıfırlar getdi, ixtisar nə qaldı? 2-ni 18-ə böləndə eləyir 9, 1 böl 9, yəni bu şəkildə 1 böl 9 kökün altında bərabərdir er, məxrəcdə er üstə gəlsin H. Vəssalam. 1 elə olduğu kimi qalır, kökün altından heç nə çıxmır, 1 olduğu kimi qalır. 9 isə kökün altından nə çıxacaqdır? 3. Sürətdə er, məxrəcdə isə er üstə gəlsin H-da. Vəssalam. İndi bu ifadəni buna çarpaz vuracam, yəni x varı vuracam. 3-ü erə vuram, eləyir 3 er, bərabərdir. Er üstə gəl H-ı da 1-ə vuranda elə sadəcə eləyir er üstə gəlsin H. Eyni olanları çıxıram. 3 yerdən eri çıxıram, eləyir 2 er. Burada da bir H-ımız qalır. Yəni H nə oldu? H oldu 2 er. Yəni 25 oldu A bəndi. Sual 26. Deyir ki, ağırlıq qüvvəsinin yer səthindən olan hündürlükdən asıllıq qrafiki verilmişdir. Grafikin A nöqtəsinə uyğun olaraq ağırlıq qüvvəsini hesablayın. Aha, indi baxırıq. Bizə burada nə verir qrafikdə? H-ı verir 2R. Düzdürmü? Yəni, bax, H tərəfinə nə düşür? 2R düşür. Və burada bunun, burada, bax, bu hissəsə nə aiddir? Bunun bu hissəsində, deməli, F0 180-ə aiddir. İndi nəyə deyir tapın? A nöqtəsinə uyğun olan, A nöqtəsi, bax, burada H-a aiddir. Yəni, H burada nədir? FH-ı bizdən soruşur. Belə, yəni, düsturumuzu yazırıq. FH bölünsün F0 bərabərdir. Sürətdə er, məxrəcdə isə er üstə gəl H. Ümumi bunun kvadratı olacaqdır. Yazıram. FH nədir? Bilmirəm. F0 nə verir? 180 verir. Bərabərdir. Er burada olduğu kimi durur. Və burada yenə er üstə gəl. H-ın yerinə nə yazıram? 2 er yazıram. Ümumi nə? Kvadratı. Gəl sadələşdirmə aparaq. Bərabərdir. Nə olur? Erin kvadratı er kvadratı elir. Erin üstünə 2 er gəlirəm, elir 3 er və 3 erin də kvadratı elir nə? 9 er kvadratı. Er kvadratlara getdi. Nə qaldı? 9-a 1 qaldı. Yəni, başqa sözülə FH bölünsün 180 elədi nə? 9-a 1. Buradan da FH-ı tapanda bu buna çarpaz vurulur, bu da buna. Yəni, olur nə? FH bərabərdir 180 bölünsün 9. Bu da eləyəcək nə? 20 Newton. Yəni ki, 26-cı sualın cavabı E bəndi olacaq. 27-də nə deyir bizə? 27-də deyir ki, yer səthində hansı hündürlükdə cismə təsir edən ağırlıq qüvvəsi deyirsə, yer səthi deyirsə, bu F0 deməkdir. Onun yer səthindəki qiymətindən 16 dəfə azdır. Hansı hündürlükdə? Yəni, FH bərabərdir. F0 bölünsün 16. Dediyim kimi, dəfə azdır deyirsə, bu məxrəcdə olacaq. Dəfə çox deyirsə, 16 yuxarıda olacaqdır. Və salam, indi tapıram. Yenə yazırıq. FH bölünsün F0. Niyə mən bu düsturu tez-tez yazırım? Çünki bunu siz artıq çox yazdıqca əzbər biləcəksiniz artıq. Belə deyək də, yəni yadınıza çıxmayacaq. Ümumi kvadratı. FH-ı nə verir mənə? F0 böl 16. Yəni, istəyirsən bunu biləsiz. F0 bərabər ilə 16 FH. Kəsirdən azad et də bunu. Yəni, belə yazırıq. FH-ın yerinə heç nə yazmıram. F0-ın yerinə yazıram 16 FH belə. Bərabər nə? Er. Məxrəcdə isə er üstə gəl H. Dediyim kimi, bu ümumi kvadrat olduğu üçün, bax, bu girir kökün altına. FH-ları apardım, ixtisar. Nə qaldı? 1 böl kökdə 16. Kökdə 16-dan 4 çıxır. Yəni, olur nə? 1 böl 4 bərabərdir. Sürətdə er, məxrəcdə isə er üstə gəl H. Belə. İndi 4-ü erə vuracam, onu buna çarpaz varı vuracam. Eləyir nə? 4 er bərabərdir, er üstə gəl H. Buradan da H nəyə bərabərdir? 4 erdən eri çıxacam, eləyir nə? 3 er. Yəni ki, 27 eləyəcəkdir A bəndə.
Sual 28'ə baxaq. 28'də bizə deyir ki, yer səthindən hansı hündürlükdə cismə təsir edən ağırlıq qüvvəsi hansı hündürlükdədir? Aha, yəni FH ağırlıq qüvvəsi onun yer səthindəki qiymətindən 9 dəfə azdır. Yəni bu yazılış bu cür şəkildə olur və hansı hündürlük nədir? Sual. Və salam yenə yazırıq. FH böl F0 bərabərdir. Sürətli R, məxrəcdə isə R üstəgəl H. Ya istəyirsiniz bu düstur əzbər yadda saxlayın, ya da istəyirsiniz bayaq verdiyim kimi çıxarışı ilə yadda saxlayın. FH-ın yerinə yazıram nə? F0 bölünsün 9. F0 olduğu kimi yerində durur. Bərabərdir nə? R, məxrəcdə isə R üstəgəl H. Dediyim kimi bu kvadrat olduğu üçün bu ifadə girəcək kökün altına. F0'lar gedəcək ixtisar. Nə qalacaq buradan? Qalır ki 1. Kökün altında 9'a nə çıxır? 3. Bu tərəfdə sürətdə R, məxrəcdə isə R üstəgəl H-dır. Və salam bu da buna çarpaz olacaq. Olacaq nə? Deməli, eləyəcək 3R bərabərdir. R üstəgəl H-ı da 1'ə vuranda eləyir R üstəgəl H. Və buradan da H nəyə bərabər olacaq? 3R'dən R çıxanda eləyəcək 2R. 28 olacaqdır. Bir bəndim. Baxırıq 29'a. 29'da nə deyir bizə? Deyir ki, yer səthi yaxınlığındakı qravitasiya sahəsinin intensivliyi J-ni verir bizə 10 Newton bölü kiloqram. Və deyir ki, yer səthindən, yəni H bərabər nə? 4R şəklində verir. Nə deyir? H bərabər 4R məsafədə qravitasiya sahəsinin intensivliyi nəyə bərabərdir? Yəni ki, JH bizdə sualdır. Bax, görürsünüz, burada deyir ki, yer səthi yaxınlığında qravitasiya sahəsinin intensivliyi. Yəni bu J0 deməkdir. Amma H-dan sonra deyirsə, bu artıq onun hündürlüyünü istəyir. Yenə yazıram eyni bayaq yazdığım düsturu. F-də nə cürdürsə, bax, J-də də düstur elə olacaq. Yəni JH bölünsün ayağına yazıram bir J0 bərabərdir. Sürətli R, məxrəcdə isə R üstəgəl H-ın nəyi? Kvadratı olacaqdır. Bax, belə. İndi JH nədir? Mən bilmirəm. Yazıram bunu belə JH ilə sadəcə JH yazıram. J0 mənə verir 10. Bərabərdir. R, R olduğu kimi yazıram. Burada məxrəcdə bir dənə R var. H-ın isə yerinə yazıram nə? 4R ümumi nəyə? Kvadratı. Aha, gəl sadələşdirmə eləyək. R isə bunun kvadratı R kvadrat edir. R-in üstünə 4R gəldim. 5R elədi və 5R-in kvadratı edir nə? 25R kvadratı. R kvadratlar getdi, ixtisar nə qaldı? 1 bölü 25 qaldı. İndi məndən JH istəyir. JH nəyə bərabər olacaq? 10 bura qalxır, 25 isə belə düşür. 10'u 5'e bölürsən eləyir 2, 25'i 5'e bölürsən eləyir 5. 2'ni də 5'e bölürsən eləyir nə? 0,4 Newton bölünsün kiloqram. Yəni 29 eləyəcəkdir C bəndi. Baxaq sual 30'a. Sual 30'da nə deyir bizə? Deyir ki, ipə bağlanmış 10 kiloqram kütləli cisim şaquli yuxarı yönəlmiş 2 metr saniyə kvadrat təcili hərəkət edir. Hərəkət zamanı cismə təsir edən ağırlıq qüvvəsinin modulu nəyə bərabərdir? Aha, bizdən ağırlıq qüvvəsini istəyir. Və burada belə deyir, lazımsız bizə fiziki kəməklər verir. Niyə lazımsız deyirəm? Yadınıza saxlayın, həmişə ağırlıq qüvvəsi mg ilə tapılır və salam. Yəni, bax, burada bir şey verir, bir A verir, təcil verir. Bu bizə gərək deyil, bu təcil. İndi yazıram. Dediyim kimi, həmişə ağırlıq qüvvəsi mg olur. Olmur belə ki, mg üstəgəl A və yaxud da mg minus A. Yəni, bu belə bir şeylər olmur. Həmişə mg'dir və salam. Kütlə nədir? 10. J nədir? 10. Onu ona vurdu, nə oldu? 100 Newton olmuş oldu. 30 olacaq E bəndi. Sual 31'ə baxırıq. 31'də bizə deyir ki, yer səthindən hansı hündürlükdə, yəni H sual, 10 kiloqram kütləli cismə təsir edən ağırlıq qüvvəsi 25 Newton olarsa, bax, hansı hündürlükdə və deyir ağırlıq qüvvəsi, yəni bax, FH mənə verir 25 Newton. Və burada bir M var, bir də J verir. Sonra nə deyir? R yeri verir 6400 kilometr və H-ı deyir tap. Aha, dediyim hansı düsturudur? FH bölünsün nə? F0 bərabərdir sürətli R, məxrəcdə isə R üstəgəlsin H-ın nəyi? Kvadratı olacaqdır. Gəl indi biz F0 tapaq. Yəni F0 nədir? Yer səthindən olan ağırlıq qüvvəsi. Yəni F0 nədir? M, J'dir. M-i verir mənə 10, J-ni də verir mənə 10.
eləyir nə? 10 vur 10 elədi 100 Newton. Vəssalam. Gətirib burada yerinə qoyuruq. Yəni ki, yazıram. F-in yerinə yazıram 25. F0-ın yerinə yazıram 100. Bərabərdir. R nədir bilmirəm. R üstəgəl H-da bax bu şəkildə saxlayıram. Bayaqdan neçə dəfə deyirəm. R bölünsün R üstəgəl H-ın kvadratı olanda bu ifadə ediləcək nəyə? Kökün altına. 100-ü 25-ə bölürəm. Eləyir nə? 4də 1. Belə məxrəcdə sürətli R, məxrəcdə isə R üstəgəl H qalır. Belə. 1 olduğu kimi qalır. Birdən işimiz yoxdur. Kökün altından 4 nədir? Kökün altından neçə çıxacaqdır? 2. Düzdürmü? Qalır nə? Sürətli R, məxrəcdə R üstəgəl H. Vəssalam. İndi biz bunu şarpazvarı vuracaq. 2-ni R-ə vuracaq. Eləyir 2R. Bərabərdir. R üstəgəl H-ı da 1-ə vuranda eləyir elə R. Üstəgəl H. Məli, burada nə qalır? R-lə 2R-lə R-i çıxıram. Yəni bunlar eyni fiziki əməliyyatlarda bunları çıxıram. Eləyir nə? R bərabər nə olur? H-a. Yəni H bizdə R-ə bərabər olur. Bizə R-i nə vermişdi? Məli, vermişdi R-i 6400 kilometr. 6400 kilometr. Məli, 31 onda hansı cavab olur? Hansı bənd olur? B bəndi olacaqdır. Yenə deyirəm, əziz uşaqlar, mən niyə görə belə uzun zadı yazıram? Riyaziyyat tərəfi sizə aydın olsun. Dediyim kimi, bəzi şagirdlər var ki, çətinlik çəkir, abituriyentlər var ki, çətinlik çəkir. Ona görə hər tərəfli izah etməyə çalışıram. Ümid edirəm ki, sizə aydındır. Sual 32-də deyir ki, kütləsi və radiusu yerin kütləsindən və radiusundan 2 dəfə böyük olan planetin sərbəşmə təcilini hesablayın. Burada yer səthinin də şeysin verir bizə 10. Deməli, yazırıq. Sual 32-dən. Belə yazaq. 32. M nədir? Planet deyir ki, yerin kütləsindən 2 dəfə böyük. Yəni, M, yer yazıram indeksinə. Bir deyir ki, radiusu isə R, planet böyükdür 2R nədən? Yerdən. Yəni, planetlər hər birində yerdən böyük olacaqdır. Həm kütlədə, həm də radiusdan. J yeri də verir mənə 10. Vəssalam. Nəyə deyir tapın? Planetin sərbəşmə təcili. J planet sual. İndi hansı düsturu seçirəm? Bax, burada verilən fiziki kəmiyyətlərə görə bu düsturu seçirəm ki, J bərabərdir. Planet yox, J bərabərdir. J, M bölünsün nəyə? R-in kvadratına. Bax, verilən fiziki kəmiyyətlərə görə düsturu seçirəm. İndi isə nisbət yazıram. Görürəm ki, burada J kütlələ necəsə düz. Bəs radius necəsidir? Tərs. Yəni, məsafə ilə tərs asıldır. Yazıram. J planet yazıramsa J bölünsün yer. Onda düz asılı oldu. Çünki kütlə ilə yazıram. Yəni, M planet bölünsün nə? M yer. Belə. Burada olan kütləni böyük M də yaza bilərəm. Fərqi yoxdur. Belə. Vurulsun. R ilə necəsidir? Tərs. Onda yazıram. R. Buna artıq planet yox, yer yazıram. Məxrəcdə isə R planetin ümumi nəyi? Kvadratı. İndi hər şey hazırdır, yerinə qoyaq. M planetin yerinə qoyuram 2M yer. Məxrəcdə isə M yer. Vurulsun. R yeri olduğu kimi saxlayıram R yer kvadratını. Burada isə R planetin yerinə yazıram 2R yerin ümumi nə? Kvadratı. 2-nin kvadratı eləyir 4. R yerin də kvadratı eləyir 4. R kvadrat. Kvadratlar getdi. Nə qaldı? M yerlər də getdi. Nə qaldı? Sürətdə qaldı. Bu isə də 2. Məxrəcdə nə qaldı? 4də 1. Yəni ki, bax bu şəkildə. 2-ni də 4-ü də 2-yə böləndə eləyir nə? 2də 1. Aha. İndi bax, mənim yazdığım J planet. J yeri nə verir? 10. Bərabər nəyə? 2də 1-ə. Buradan da J planeti tapanda J planet nəyə bərabərdir? 10 bölünsün 2. Bu deyiləcək 5 metr saniyə kvadratı. Yəni 32-ci sualın cavabı verəcək C bəndi. Sual 33-ə baxaq. 33-də bizə deyir ki, kütləsi yerin kütləsindən 8 dəfə 8 M yer, radiusu 4 dəfə R yerdən 4 dəfə böyük olan planet. Bunların hər biri bir planetdir. Və deyir ki, planetin səthində olan sərbəşmə təcilini tapın. J yeri verir 10 və J planeti deyir tap. Bayaqki kimi nisbət yazacaq. İndi yazaq. Yenə düsturumuz hansı düsturdur? J bərabər olacaq. JM böl R kvadratı. J planet bölürəmsə J yeri, onda M planeti də
böləcəm m yerə. Çünki niyə? Düz asılıdır dediyim kimi. Amma j r-lə necə olsa tərs kvadratik. İndi onda yerinə qoyuram. R yer bölünsün r planetin nəyi? Kvadratı. Aha. J planeti məndən istəyir bilmirəm. J yer nədir? Məndə 10. Bərabərdir. M planet neçədir? 8 m yer verir. M yer nədir? Elə m yer qoyuram. Vurulsun. R yer nədir? Bilmirəm. Qoyuram belə. R planet nədir? 4 r yer verir. 4 r yer. Yəni dediyim kimi m'ləri, r'ləri böyük kiçik yazmanın heç bir fərqi yoxdur. Ümumi nə oldu? Ümumi bax kvadrat oldu. M yerlər getdi ixtisar, r yerlərdə getdi ixtisar nə qaldı? Burada sürətdə qaldı 1 8. Burada nə qaldı? Məxrəcdə 1 bölünsün nə? 4-ün kvadratı eləyir neçə? 16. 8-i 10-da bölündə neçə eləyir? 2-də 1. İndi qaldıq nə? Nəyə tapmaq qaldı? J planet bərabər oldu nə? Bu şəkildə oldu. Düzdürmü? 2-də 1. Bax bu şəkildə. Buradan da J planeti tapanda nə olur? J planet 10 vurulur 1-ə eləyir 10. Məxrəcdə də 2. 10 bölü 2 elədi 5. Yəni ki 33 elədi E bəndi. Sual 34. Kütləsi yerin kütləsindən 8 dəfə böyük olan, yəni ki 8 m yer və bu planetdir. Sonra nə deyir? Sərbəşmə təcili J yer səthindəki sərbəşmə təcilindən 2 dəfə böyükdürsə J, yəni yer bu planetin 2 dəfə böyükdürsə, planetin radiusunun yerin radiusuna olan nisbətini tapın. Aha. Bu şəkildə yenə hansı düsturu götürürəm? J m bölünsün nə? R kvadratına. Buradan r-i tapanda r nəyə bərabərdir bizdə? R kvadrat bərabərdir. J-m bölünsün balaca j. Bu da kvadrat olduğu üçün bu girəcək kökün altına. Yəni başqa sözlə yazırıq, nisbət yazırıq. R planet bölünsün nə? R yer bərabərdir. Kökün altından J belə deyək də, bu qravitasiya sabitidir. Bu sabit ədəddir. Bunu nisbət yazmayacağım. Mənə lazım olan nisbət nədir? M ilə J-yə nisbət yazacağım. Deməli, radius kütlə ilə nə cür asılıdır? Kök altı düz asılıdır. Düzdürmü? Onda yazıram M planet. Məxrəcəsinə yazıram M yer. İndi J-yə baxıram. J nə cürdür? Tərs, məsafə ilə tərs asılıdır kökün altında. İndi yazıram. Bu planetdirsə onda buna yazacağım yer. Bu yerdirsə buna yazacağım planet. Belə. Vəssalam. İndi yerinə qoyaq. M planetin yerinə qoyuram 8M yer. Burada qalır nə? M yer. J yer nədir? Qoy belə yazaq. J planet nədir? 2J yer və bütün bunlar hamısı kökün altında olacaqdır. Bərabərdir. M yerlər getdi ixtisara, J yerlərdə getdi ixtisara nə qaldı? Qaldı ki, kəsir kökün altında yuxarıda 8, məxrəcdə 2. Yəni 8-i də 2-yə bölündə eləyir 4. 4 də kökün altından 2 çıxacaqdır. Yəni 34 eləyəcəkdir A bəndi. 34 A bəndi eləyəcəkdir. Sual 35-ə baxaq. 35-də deyir ki, sərbəst düşmə təcili, yəni J 3,3 metr saniyə kvadrat olan planetin radiusunu hesablayın. Aha. Bax, mənə rho-nu da verir, planetin sıxlığını da verir, J-ni də verir, R-i deyir tapın. Düzdür? Planetin səthini. Aha. İndi mən hansı düsturu seçirəm burada? J bərabərdir. Gəl birinci bu düsturu çıxaraq. Dedik ki, J qravitasiya sabiti, M vurulsun, M bölünsün, R-in kvadratı. Düzdürmü? Digər tərəfdən biz dedik ki, M kütlə nədir? Rho vurulsun V-dir. Və digər tərəfdən burada V-ni açdıqda V nə olur? 3-də 4 pi R kubu. Düzdürmü? Bir də rho var burada yanında. İndi gətirəm bu ifadəni burada yerinə qoyuram. M-in yerinə, yəni bax bunu qoyuram. J qravitasiya sabiti olduğu kimi durur yerində. Məxrəcdə bir R kvadratı var və M-in yerinə nə yazıram? Bax bu ifadəni qoyuram. Yəni nə cür olur düsturumuz? 3-də 4 pi rho və R kubu. Belə. İndi nə edirəm? İndi sadələşdirmə aparıram. Bərabərdir. 3-də 4-ü kəsir qabağa qoyaq. 3-də 4. Sonra nəyə qoyaq qabağa? Bu R kvadratı ilə R kubu gediriksə, sadəcə qalar bir dənə R. Nə qaldı? Düsturumuz hansı şəklə düşdü? Pi. Burada bir rho. Burada bir J. J-ni ataq qabağa. Fərqi yoxdur. Burada bir dənə R qaldı.
Mən düstur nə oldu? 3'də 4 J, P, Rho, R və salam. İndi mənə nə deyir tapın? 35'dən radiusu deyir tapın. Və bu ifadə nəyə bərabər oldu? J-yə. Belə. Buradan radiusu tapanda radius nəyə bərabərdir? R bərabərdir. 3 vurulsun J-yə. Məxrəcə nə düşür? 4 pi Rho J. Bax bu şəkildə. Və salam. İndi qiymətlərin yerinə qoyaq. 3 J-ni mənə nə verir burada? 3,3. 3 vurulsun 3,3. Kəs məxrəcdə bir dənə 4'ümüz var. Pi-ni neçə verir mənə? 35'də pi-ni 3 verir. Pi-nin yerinə 3 yazıram. Sonra Rho-nu neçə verir? Rho-nu verir ki 6,6 vur 10 üstü mənfi 11 yazaq. Rho-nun yerinə 6,6 vur 10 üstü mənfi 11. Bəs şeyini nə verir? Elə bu şeydir, üzr istəyirəm. Elə bu J-nin qiyməti 6,6 vur 10 üstü mənfi 11. Rho-nu isə, yəni sıxlığı isə verir bizə 2500 belə. Bu 2500. Bəs indi ancaq qaldı nəyə hesablamaq? Baxaq. Deməli bu 3 ilə bu 3 getdi ixtisar. Düzdürmü? Bu tamla getdi ixtisar. 33'ü bölürəm 66. Neçə edir? 2. Düzdürmü? Məxrəc sürətdə qaldı 1. Bu belə. 2'ni vururam mən 25'e. Düzdür. Neçə edir? 50. Burada bir 4'ümüz var. 2'ni vururam 25'e elir 50. 2 tane 0 var. 2 0 atıram bura. Və bir dənə var? 10 üstü mənfi 11 var. Belə. Gəlin sadələşdirək. Sürətdə 1'imiz var. 4'ü 5'e vururam neçə edir? 20. Neçə tane 0 oldu? 1, 2, 3. Yazıram buraya 3 və vur 10 üstü mənfi 11 və salam. Bu nə deməkdir? Bu 1 bölünsün 2 deməkdir və sıfırlara sayıram 1, 2, 3, 4. Yəni 10 üstü 4, bu isə 10 üstü mənfi 11'dir və salam. İndi sadələşdirək. 10 üstü 4 ilə 10 üstü mənfi 11 olanda nə olur? 1 bölünsün 2, yəni vur 11'dən elə bir 4 çıxsın üstlərinə. Elir 10 üstü mənfi 7. Bu da nə deməkdir? Deməli 10 üstü 7'ni mən yuxarı çıxaram. Onda olacaq bu müsbət 7. Eləcək 10 üstü 7. Məxrəcdə də bir 2 var. Yəni bu nə deməkdir? Gəl belə eləyək. Burada 10 yazıram. Məxrəcdə də 2 yazıram. Qalır nə? 10 üstü 6. Bu 10 üstü 7'dən birini verin bu tərəfə. 10'u 2'ye bölürüm. Elir 5 və qalır nə? 5 vur 10 üstü 6. Deməli 35-ci sualın cavabı bu da bunu bax kilometrlə verir. Yəni belə 10 üstü 6'dan vermir. Bizim bir kilometrimiz neçə metrdir? 1000 metr. Yəni elir bax belə 5000 kilometr. Deməli 35 eləcək B bəndi. İndi deyirəm, hesablama tərəfini özüm uzun yazıram ki, sizə riyaziyyat tərəfi qaranlıq qalmasın. Sual 36'ya baxaq. 36'da deyir ki, səthində sərbəst uçma təcili 6,7 olan planetin orta sıxlığını hesabla. Radiusun verir bizə 5000 km, gravitasiya sabitliyinin J-ni yəni 6,7, pi-ni 3 verir. Sıxlığı tap deyir. Bax, əlimdə nə var? J var, radius R var, J var, gravitasiya sabiti, pi var. Nə deyir? Tap, Rho-nu tap. Onda hansı düsturu seçirəm? Bayaq yazdığım düsturu. Yəni ki, J bərabər olacaqdır. 3'də 4 pi Rho J R. Bax bu düsturu seçəcəm və salam. İndi burada mənə nəsə Rho-nu tapdı. Rho-nu tapanda Rho nəyə bərabərdir? Rho bərabərdir 3'ü vuram J-yə. Sürətdə eləyir 3'ü. Və Rho-nu tapıramsa, Rho-nun yanında olan bütün fiziki kəmiyyətlər yuxarıda olanlar hamısı məxrəcə düşür. Yəni nə olur? 4 pi J və R və salam. İndi qiymətlərin yerinə qoyaq, hesablayaq. Deməli, düsturumuza görə 4'də 3'ü yazıram belə. J-ni verir nə? 6,7. Məxrəcdə nə var? Pi. Pi-nin qiyməti nədir? 3. J gravitasiya sabiti nə verir? 6,7 vur 10 üstü mənfi 11. Sonra bir də nə qaldı bizə? Radius. Radius da 5000 kilometrdir. 5000 kilometr 5 vur 10 üstü 6 deməkdir. 5 vur 10 üstü 6. Deməli, sadələşdirək. 3 ilə 3 getdi ixtisar. 6,7-dən 6,7 getdi ixtisar. 4'ə vur, yuxarıda nə qaldı? Sürətdə 1. 4'ə vuran 5'i elir nə? 20. Sonra bu 10 üstü mənfi 11'dir. Bu isə 10 üstü müsbət 6'dır. Belə. Bax.
Deməli, bizim yazımız bu şəklə gəldi, düşdü. Yenə surətdə 1-dir. Bundan işimiz yoxdur. Burada da bir 20-dir. Bundan da işimiz yoxdur. 10 üstü mənfi 11-dən 10 üstü 6 tapılanda mənfi 11-in üstü 6 gəlir, elir 10 üstü mənfi 5. Yəni 10 üstü mənfi 5. Həmin bax bu 10 üstü mənfi 5 qalxır yuxarı elir 10 üstü müsbət 5. Yuxarıda bir 20-miz var. Aşağıda bir 20-miz var. Onda nə edirəm? Bunu belə yazıram mən. Buradan 100 götürürəm. Bura qalır nə? Yəni 2-dən 0 götürüm, nə qədər qaldı? 3. Düzdürmü? 10 üstü 3. Aşağıda bir 20 var. Niyə? Çünki bu hissəni rahat hesablaya bilim deyə. 0-dan 0-ın bir ixtisar getdi. Onu 2-yə böldüm. Elədi 5. Və burada nə qaldı? 10 üstü 3. Aha, baxaq 36 nədir? 5 vurulsun 10 üstü 3 nə deməkdir? 5000 kiloqram böl nə? Metr kub. Yəni ki 36 elədi. D bəndə. Baxaq sual 37. 37-də bizə nə deyir? Deməli, deyir ki, yer səthindən sərbəst düşmə təcilinin qiyməti 9,6-dır. Yerin səthində h bərabərdir 3 yer hündürlükdə olan qiymətini tapın. Hə, yəni JH-ı, bax J0-ı, yəni J yeri verir 9,6 və deyir ki, JH-ı tapın. Və salam. Düsturumuz artıq bilirik. Hansı düsturdur? Yəni ki, JH-ı bölürəm J0 bərabərdir R. Məxrəcdə isə R üstə gəl H-ın nəyi? Kvadratı. Və salam. JH nədir? Bilmirik. J0 nə verir? 9,6 bərabərdir. R nədir? Bilmirəm. Yenə məxrəcdəki R-i olduğu kimi saxlayıram. H-ın isə yerinə yazıram nə? 3R. 3R. Ümumi nə? Kvadratı. Aha. Gəl hesablayaq. R-in kvadratı elədi R kvadrat. R üstə gəl 3R nə eləyir? 4R. 4R-in də kvadratı eləyir nə? 16R kvadratı. R kvadratlar getdiksə nə qaldı? Sürətdə 1, məxrəcdə isə 16. Bir sözlə JH nəyə bərabər oldu? JH bölünsün 9,6 elədi 16-da 1. Və buradan JH-ı tapanda JH nəyə bərabərdir? Məxrəcdə 16 olduğu kimi qalır. 9,6-nı da vururuq birə, eləcək 9,6 və 9,6-nı da 16-ya böləndə eləyir neçə? 0,3 eləcəkdim. Üzr istəyirəm, 0,6 eləcəkdim. Yəni 0,6 metr bölü saniyə kvadrat. 37 eləcəkdim. D bəndi. Sual 38. Deyir ki, yer səthindən sərbəst düşmə təcilinin qiymətini bizə verir nə? 10. Yer səthindən h bərabərdir 9R hündürlükdə olan onun qiymətini tapın. Yəni ki, bizdən istəyir nəyi? JH istəyir. Yenə yazıram. Hansı düsturu? JH bölünsün J0 sürətdə R, məxrəcdə isə R üstə gəl H, ümumi nəyin kvadratı? JH nədir? Bilmirəm. J0 verir 10. R olduğu kimi saxlayıram. Yenə R-i bilmirəm. H-ın da yerinə yazıram nə? 9R. Ümumi nə oldu? Bunun kvadratı. R-in kvadratı elədi R kvadrat. R-in üstünə 9R gəlirəm. Eləyir 10. 10R. 10R-in də kvadratı eləyəcək 100R kvadrat. R kvadratlar getdi. İxtisar oldu nə? 1 bölünsün 100. Başqa sözü ilə JH nəyə bərabərdir? 10 bölünsün 100-ə. Bunlar da ixtisar getdi. Qaldı nə? 0,1 metr bölü saniyə kvadratı. 38 eləyəcəkdir. A bəndi. Sual 39'a baxaq. Deyir ki, gravitasiya sahəsinin intensivliyi yer səthindən olan hündürlükdən asıllıq qrafiki verilibdir. Grafikin A nöqtəsində uyğun intensivliyin qiymətini hesabla. Bax, bu mənim J0-ımda A nöqtəsində nədir? Bax, onun bir H-ın deyir, tap, H-ı deyir, tap. Aha. Deməli, H sual. H nəyə bərabərdir? Bəs buradan yaxşı. H bax görsən 2 yerə bərabərdir. Yəni harda bu kəsişmə baş verir? H 2 yerdə. Deməli bax bu da bunun JH-ını deyir tap. A nöqtəsində olan H-ı tap. Və bizdə elə şeyini də bizə nə verir? J0. Yəni J yer elə J0 deməkdir. Vəssalam. Gəl yazaq. Yazıram JH bölünsün J0
Sürətdə yazıram r, məxrəcdə isə r üstəgəl h-ın kvadratı. Bax belə. İndi JH nədir bilmirəm. J0 da elə sadəcə J0 mənə verir. R olduğu kimi saxlayıram. Yenə burada da r-i saxlayıram. H-ın da yerinə yazıram 2r. Ümumi nə? Kvadratım. Belə. R-in kvadratı elədi r kvadrat. R-in üstünə 2r gəlirim, eləyir 3r və 3r-in də kvadratı eləyəcək nə? 9r kvadratı. R kvadratlar getdi, ixtisar qaldı nə? Sürətdə 1, məxrəcdə isə 9. Yəni 9-da 1. Yəni ki, JH nəyə bərabər oldu? Bölünsün J0, elədi 9-da 1. Buradan da JH-ı tapanda JH nəyə bərabərdir? J0 bölünsün 9-a. Baxaq görə 39-da hansı cavabdır? Aha, 39-da A bəndi olacaqdır. Sual 40-a baxaq. 40-da nə deyir? Deyir ki, gravitasiya sahəsinin intensivliyi yenə yer səthinə olan hündürlükdən asıllıq qrafiki verilib. Grafikin A nöqtəsində uyğun intensivlik hesabla. Bax, H nədir burada? R-dir, düzdürmü? Və bu A nöqtəsində olan J-ni deyir tap. Yəni, JH-ı səndən soruşur. JH sualdır. Belə. İndi, bax, dediyim kimi, J-ni nə verir? J0 verir. Yəni, elə J yer elə J0-dır. Və salam, yəni, bayaqki kimi yazacağım. JH bölü J0, R bölünsün, R üstəgəl H-ın kvadratı. R-i verməyib, bunu olduğu kimi saxlayıram. Sonra H-ın yerinə yazıram R. Ümumi nə? Kvadratım. Və yaxud da fərqi yoxdur. Burada R-in yerinə elə H yaz. Yenə eyni nəticə alınacaq, onun bir fərqi yoxdur. R-in kvadratı elədi R kvadrat. R üstəgəl R elədi 2R və 2R-in kvadratı elədi 4R kvadratı. R kvadratları getdi, ixtisar. Sürətdə 1 qaldı, məxrəcdə 4, yəni 4də 1. JH-ı da buradan tapanda olur 4də 1 və JH da nəyə bərabər olacaq? J0 bölünsün 4-ə. 40 deyiləcəkdir. D bəndi. Sual 41. Deyir ki, hansı ifadələr doğrudur? Yerdən 2R qədər məsafədə yerləşən cismin yerdən olan hündürlüyü azaldıqda gravitasiya sahəsi intensivliyi və ağırlıq qüvvəsi ilə verir. Dedik ki, J nədir? Jm bölünsün nə? R-in kvadratıdır. Əgər bax, bunun məsafəsi deməli H qədər deyirsə, R üstəgəl H kvadrat olarsa və bu əgər azalarsa, onda nə olur? J həmçinin artmış olacaqdır. Deməli, gravitasiya sahəsi intensivliyi artar, bir doğrudur. Və bir də FH nədir? Dedik ki, Jm bölünsün R üstəgəl H kvadrat. Eyni qayda ilə H azalırsa, FH da nə olacaq? Artmış olacaqdır. Yəni, ağırlıq qüvvəsi də artacaqdır. 41 olacaqdır. 1 və 4. Baxırıq 42-yə. Sual 42. Deyir ki, yer səthindən H bərabərdir R yer hündürlükdə yerləşən cismə təsir edən ağırlıq qüvvəsi 50 Newton. Yəni ki, FH bax, hündürlükdə də yerləşib 50 Newton verir FH-ı və deyir cismin kütləsini tap. M sual. Bu necə yazacağım? J0 da verir bizə nə? 10. Dedik ki, FH nədir? FH-ın F0-a nisbəti, yəni F ağırlığa, yəni və yaxud da F yerə nisbəti nə verəcək bizə? R, məxrəcdə isə R üstəgəl H, ümumi bunların kvadratı eləcəkdir. FH bizdə 50-dir. F0 belə saxlayıram. R-i də olduğu kimi saxlayıram. Çünki R heç yox. H-ın da yerinə R yer yazıram. Bu şəkildə. Ümumi nədir? Kvadratdır. Yenə yazıram. 50. Bax, buradakı olan F0 nə deməkdir? Bu elə MC deməkdir. Yəni, ağırlıq qüvvəsi MC. Yəni, 50. F0-ın yerinə yazıram MC bərabərdir. R-in kvadratı. R üstəgəl R nə olur? 2R. 2R-in də kvadratı elədi 4R kvadratı. R kvadratları getdi. Yerdə nə qaldı? MC bərabər oldu. 50 vurulsun 4-ə. MC digər tərəfdə nə oldu? 200. Və M-i də buradan istəyir bizdən. M-i də tapanda 200-ü böləcəm J-yə. J-nin də qiymətini bizə 10 verir. Yəni, bu da eləcəkdir 20 kiloqram. 42 eləcəkdir 20. Baxırıq. Sual 43-ə. Sual 43-də baxaq görək nə deyir bizə. Deməli, verilmiş kütləli cismə təsir edən ağırlıq qüvvəsinin yer səthindən olan hündürlükdən
asıllıq qrafikinə əsasən uyğunluğu müəyyən edin. Aha. İndi burada deyir ki, H1-ə baxaq. H1-ə uyğun A nöqtəsində cisim yer səthinə. Bax, indi baxıram bura. H1 nədir? Bunun A nöqtəsidir, düzdürmü? Gəl baxaq. İndi bizim deməli, bax, bu H-mız var. A tərəfinə baxıram. Bizim H, deməli, A yazaq da bunlara. Yəni, birincisi nəyə bərabərdir? H1-ə bərabərdir, düzdürmü? İndi baxıram FH tərəfinə. FH nədir? Bax, bu hündürlük olan tərəfidir bunun, düzdürmü? FH A yazıram bunu. Bunlar hamısı bir nöqtəsinə aiddir də. Bu nədir? F0 bölünsün 4-dür. Əssalam. İndi gəl bunu hesablayaq. FH, bunu əslində şifahidə tapmaq olar. Mən belə yazıram. Şifahi sizə qaranlıq qalar. Yəni, ona görə belə uzun yazıram. FH-in yerinə yazıram nə? F0 bölünsün 4. Burada bir F0'um var. Olduğu kimi yazıram. R. Buradan da R üstə qaçsaxıram. Məli. H1-in yerinə nə verir? Mənə H verir. Düzdürmü? Yəni ki, mən H-in yerinə yazacağım. H1. Belə. Bu da nədir? Kvadratdır. F0'lar getdi ixtisar. Dedim ki, bax, bu ifadə kvadrat olduğu üçün bu hissə girəcək kökün altına. Qalır nə? 1 böl 4. 4 də kökün altına neçə çıxır? 2. Və nə qalır? R üst məxrəcdə isə R üstə gəl H1. Deməli, bu buna çarpaz vurulur. Yəni, R üstə gəl H1-i 1-ə vuranda eləcək R üstə gəl H1. 2-ni isə R-ə vuranda eləcək 2R. İndi biz H1-i tapanda 2R-dən R-i çıxacaq, eləcək R. Belə baxaq indi. 1-ə getdi nə? H1 R-ə bərabərdir. Yəni ki, hansı variantda? Yerin radiusuna bərabər hündürlükdə. Deməli, 1 olacaqdır. İndi baxım mən 2-yə. B nöqtəsinə baxıram. B nöqtəsinə baxıram. İkinci nöqtəsində B nöqtəsinə. Bəli, mənim H-ım nədir? B nöqtəsində H2-dir. Düzdürmü? F-H-ım nədir? 2 nöqtəsində F0 bölünsün 9-dur. Aha, gəl yazaq yenə. Nə olur? F0-ını şifahi şəklə yazıram. F0 böl 9, daha doğrusu tez şəkildə yazıram. Uzun bir də yazmıram. Bura R, burada R üstə gəl. H-ın da yerinə yazıram nə? H2. Ümumi kvadrat olduğu üçün bu girir kökün altına. F0'lar getdi ixtisar qaldı. 9'dan da kök çıxanda elir 3. Qaldı nə? Bax, bu şəkildə oldu. R üstə gəl H2. Çarpaz vuraq bunu. 3'ü R-ə vurdum, elədi 3R. R üstə gəl H2-ni də 1-ə vurdum, elədi R üstə gəl H2. Eyni olanları çıxıram. H2 bərabər olur nəyə? 3 yerdən R-i çıxanda eləyəcək 2R. Deməli, 1-i mən tapdım deyil. 2-yə nə tapdım indi? Baxıram nə deyir? Yerin radiusunun 2 mislinə bərabər olan hündürlükdə. Deməli, 2-yə də getdi B. İndi 3 nöqtəsinə baxıram. 3 nöqtəsində də H nədir? H3-dür. FH3 nədir? F0 bölünsün 16'dır. Yine yazırıq. Deməli, uzun yazmıram. H-ın yerinə yazıram. F0 bölünsün 16. Burada da bir F0'ımız var. Deməli, R. Bu hissədə R üstə gəl. H-ın da yerinə yazıram nə? H3. Ümumi nə? Kvadrat. Dediyim kimi, bu ifadə girəcək kökün altına. F0'lar getdi ixtisar. Bu ifadə girdi kökün altına. Yəni, olur 1 bölü 16. Bir heç vaxt kökün altında olmur. Nə qaldı? R. Bu isə R üstə gəl H3. Belə. 16 kökdən nə çıxdı? 4. Yəni 1 bölü 4 oldu. R üstə gəl H3. Bu şəkildə 4-ü R-ə vurdum. Elədi 4-ü. Elədi nə? Bu tərəf R üstə gəl H3. 4 R-dən R tərəfini çıxıram. Eləyir H3 nə? 3R. Yəni ki, 3-ə də nə aid oldu? Deməli, yerin radiusu 3 mislinə bərabərdir. 3-də də olacaqdır C bəndi. 1D, 2B və 3C. D, B, C. İndi baxaq sual 44-də. Sual 44-dən yenə nə deyir? Uyğunluğu müəyyən edin. Aha. Baxaq A nöqtəsinə birinci tərəf. A nöqtəsi hansıdır? Bax, budur. 1-dir. Düzdürmü? Bunlara aiddir. Yenə H-ımız nədir? H1-dir. Sonra H2-miz nədir? Digər tərəfdən H nədir? H2. Bax, bu H-da nədir? H3. Bu A-dır, bu B nöqtəsidir və C nöqtəsidir, belə. İndi bu tərəfinə baxıram. İndi isə F1-lərə baxıram. Yəni F1 nədir? F deyil, üzrsən J-lərdir. J1 nədir? J0 böl 9. J2 nədir? J0
böl 16. J3 nədir? Yəni C nöqtəsi. J0 böl 25. Və salam. İndi isə hesablamaq tərəfi qaldı. Bayaq eyni qayda ilə yazılacaq. Yəni ki, onda nətər olacaq? JH böl J0 bərabərdir. Sürətli R, məxrəcdə isə R üstəgəl H ümumi bu kəsirin kvadratı. Belə. İndi gəl hesablayaq. Aha, bizim JH-ımız nədir? Birinci hissəsində J0 böl 9. Məxrəcdə bir J0'ım var. Bərabərdir R. Məxrəcdə R üstəgəl. H-ın yerinə yazıram H1. Belə. Bu kvadrat olduğu üçün bu ifadə gələcək kökün altına eləyəcək nə? 1 böl 3. Bu hissəsi R üstəgəl H1'dir. 3'ü R-ə vurdum, elədi 3R. Bu hissəni də 1'ə vurdum, elədi R üstəgəl H1. Buradan da H1 nəyə bərabər oldu? 3R'dən R çıxanda eləyəcək 2R. Aha. Deməli, bizim 44'də birinciyə nə aid oldu? Aha, bir hissəsinə aiddir, 2 mislinə bərabərdir. Bu da hansı cavabdır? Aha, və 1'də olur, 1'ə getdi A. İndi baxıram ikinci tərəfə. Deməli, baxaq. Yenə yazıram. JH-ın yerinə yazıram. J0 böl 16. J0 bərabərdir. Bu kökün altına girir. R. Burada R. H2'nin də yerinə yazıram. H-ın da yerinə yazıram. H2. Olur nə? 1 böl 4 bərabərdir R. R üstəgəl H2. Bu şəkildə 4'ü R-ə vururam. Eləyir 4'dir. Bu ifadəni də 1'ə vururam. Eləyir R üstəgəl H2. Və buradan da H2 nəyə bərabərdir? 4'dən R-i çıxıram. Eləyir 3R. Yəni 2'yə də hansı uyğun gəldi? 3R hansıdır? Aha. Bu da oldu E. E bəndinə uyğundur. İndi baxaq 3-cü şərtə. 3'də də yenə. 3'də nədir? J0 böl 25 yazıram. J0 böl 25. Düstura görə burada bir J0 var. Bərabərdir. R üstəgəl. H-ın da yerinə yazıram nə? H3. Bu ifadə girir kökün altına. Çünki bu ümumi kvadrat olduğu üçün kökün altına girir. J0'lar getdi, ixtisar nə qaldı? 1 böl 25 kökdən 5 çıxır. Bərabərdir. Sürətli R. Məxrəcdə isə R üstəgəl H3. 5'i R-ə vurdum. Elədi 5R. Və R üstəgəl H3'ü də 1'ə vuranda elədi R üstəgəl H3. H3'ü də buradan tapanda 5R'dən R-i çıxanda eləyir nə? 4R. Deməli, 3'ə də nə uyğun gəlir? Baxaq. 4R hansıdır? Yerin radiusunun 4 mislinə bərabər olan hündürlükdə C. Deməli, 1'ə A getdi, 2'yə E və 3'ə də uyğun gəldi C bəndi. Aha, belə. Belə əziz uşaqlar, ümid edirəm ki, suallarım sizə aydındır. İnşallah növbəti test izahlarında görüşmək ümidi ilə hələlik.